Fazil müəllim, son günlər sosial şəbəkədə sizə konkret işçilər tərəfindən sizə qarşı sərt reaksiyalar var. Hətta sizin şəkillərinizi zibil qablar üstünə yapışdırırlar. Sizcə bu məsələnin kökü nədən qaynaqlanır? Bu şiələr tərəfindən bizə qarşı heç bir addım atılmayıbdır. İran agenturasına daxil olan, tabi olan üçü bir militan qruplaşmaları var ki, bunlar Azərbaycanda həmin ölkənin maraqlarını təmsil eləmək üçün bir gövdə göstərici eləmək istəyirlər və oradan gələn ideoloji tezislərin Azərbaycanda yayılmasını təmin edirlər. Yoxsa Azərbaycanda şiələrin böyük əksəriyyəti Azərbaycan dövlətinə bağlı insanlardır və başqa ölkədən də idarə olunmurlar. Və bu xüsusi bir qruplaşmalardır ki, bunlar ölkəmiz üçün təhdid yaradırlar və onların içində də belə bir təbliğat aparırlar ki, güya onların inançlarına kimlərsə qarışır, inançları haqqında hansısa bir fikirlər səslənir. Biz ümumiyyətlə başqasının inancından nəinki şiə olsun, nəinki başqa olsun, yəhudi olsun, nəinki xristiyan olsun, heç kimin inancına qarışmırıq. Azərbaycan tolerant, multikulturalizmin yayıldığı bir ölkədir. Biz sadəcə müəyyən fanatizm özündə ehtiva eləyən, xurafat mövhumatı təbliğ eləyən və başqa ölkədən idarə olunan şəbəkənin fəaliyyətlərini tənqid edirik. Bir sıra ritualların da İslam dininə uyğun gəlmədiyini, bu məsələlərin gündəmdən tədricən qalxmasının vacibliyini göstərməyə çalışırıq. Bunu da artıq anlayırlar ki, özlərinin ideoloji xətti, kursu iflasa uğruyur. Onu da başlayırlar ki, aha bizim məzhəblə bağlı hansısa bir çıxışlar olur. Ümumiyyətlə, İslamda məzhəb deyilən anlayış yoxdur. Qurani Kərimin Həc surəsinin 78-ci ayəsində göstərilir ki, sizdən öncəki verilən kitablarda da və indi də göndərilən kitabda sizin adınızı müsəlman qoyduq. Kim ki özünə sünni deyirsə, şiə deyirsə, demə müsəlman deyil. Müsəlman adı olmur başqa adı, ikinci bir alternativ adı yoxdur. Ona görə bunu da ancaq bunu ideoloji dövlətlərdə yetişən militan qruplar özlərini bu cür adlandıra bilirlər. Amma normal dindar inançlı insan belə adlandırmamalıdır. Ola bilsin formaca hansısa bir ibadət forması fərqli ola bilər, amma mahiyyətcə özünü belə adlandırmamalıdır. Ona görə də bizim də yanaşmalarımız bütövlükdə İslamın, Quranın doğru anlaşılmasına yönəlik yəni açıqlamalardır. Marifçilik istiqamətində biz işimizi görürük. Kimlər hansı addımlar atacaqsa, bu onların öz vicdanına buraxırıq və öz işimizi davam etdirəcəyik. Sizcə bu tendensiya davam edərsə Azərbaycanda təhlükətlər arasında böyük problemlər yaşana bilər və konkret çıxış yolu nədən görürsünüz? Yox, Azərbaycanda təhlükətlər arasında hər hansı bir problem yoxdur. Ya məzhəblər arası problem yoxdur. Azərbaycanda başqa ölkələrin militanlarının qruplaşmalarının Azərbaycanda müəyyən problemlər yaratma cəhdi var. Bunu da ayrı-ayrı biz yerlərdə baş verən dini zəmində ayaqlanmalar, çağırışlar, başqa deyək ki, addımlarda özünü gördük, bunu müşahidə elədik və bunun təhlükə riski nə qədər böyükdür. Bu, yerli əhalinin müəyyən savadsız kütləsini daha çox özləri istədiyi istiqamətə yönləndirərək belə bir imic yaratmağa çalışırlar ki, sanki Azərbaycanda bu ideologiya böyük bir dəstəyə sahibdir. Amma belə deyil, Azərbaycanda təbii ki, inanclı insanlar var, düşünən insanlar var və bu insanların böyük əksəriyyəti də sağlam düşüncəyə malik insanlardır. Amma başqa yerdən idarə olunan bu cəmiyyətlərin müəyyən dərəcədə təhlükə riski var. Ona görə də dövlət bu istiqamətdə ölçü götürməlidir. Bu günləri istər, deyək ki, hansısa radikal qruplaşmalar adında xarici ölkələrdə gedib terrorist təşkilatlarda iştirak edən Azərbaycandan olan kontingent nə qədər təhlükəlidirsə, ideoloji zəmində mövhumatı, xurafatı yayan qruplar da o dərəcədə Azərbaycan üçün təhlükəlidir. Çünki bu qrupların sabahları böyün özünü küçədə döyən, şiddətə çağıran, əzabkeş obrazında özünü göstərməyə çalışan insanlar sabah başqa insanları döyəcəklər. Çünki bu vərdişə çevrilir və bu böyük bir təhlükə yaradır. Dində isə özünə xəsarət yetirmək, özünü döymək, özünü aşağılamaq deyə bir adət yoxdur və Peyğəmbərin həyatında da bu yaşanmıyor. Ona görə biz bunları izah edirik ki, bu pis əməllərdən çəkilib gedib sadə formada öz ibadətlərini eləsinlər. Azərbaycanda buna mane olacaq heç bir deyək ki, addım atılmır.